Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Ermənistanda keçirilən sammiti zamanı, İravanda keçirilən mitinqlər Paşinyanın güyə ermənlərin Rusiya əleyhinə qalxmasını göstərən bir şousuy idi. Bunu real açıqlamasında Rusiyanın siyasi araşdırmalar institutunun prezidenti Sergey Markov dedi. Politoloq bildirdiyə görə, Rusiyanın Azərbaycanla mübarizədə Ermənistanı dəstək verməməsi də Paşinyanı və ətrafını qızıqlandırır. Nikol Paşinyan имеет много убеждённых союзников среди əsvayihlüdey Nikol Paşinyanın öz adamları arasında Rusiyaya nifrət edən çoxlu sayda tərəfdarları var. Həmin bu insanlar Rusiyaya qarşı Putinə qarşı mitinqə çıxdılar. Bununla Paşinyan Putinə göstərmək istəyirdi ki, Ermənistanda Rusiyaya qarşı çıxanların say artmaqdadır. Və əgər Paşinyan Rusiyadan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından uzaqlaşarsa, bu onun Qərbin agenti olması ilə əlaqəli deyil. Məs Ermənistan xalqının istəyinə bağlıdır. Bununla Paşinyan Putinə həm təzyiq göstərmiş, həm də ultimatum vermiş oldu. Paşinyanın Putinə Azərbaycanla mübarizədə Ermənistana daha çox dəstək tələb etməsinə isə ən başdan sərt, eyni zamanda da mülayim şəkildə yox deyilib. Nikola Paşinyan ak Vladimir Putinu оказать Армении большую поддержку в борьбе с Азербайджаном, что они встречёт твёрдая, хотя вежливая, нет, было ясно с самого начала. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının indiki vəziyyətini dəşər edən Sergey Markovun sözlərinə görə, hazırda bu təşkilatda müzakirə olunan əsas məsələlərdən birinin Ermənistanın Azərbaycanla münaqişə şəraitində, digər üzvlərin isə əksinə, dost münasibətdə olmasıdır. А проблема ОДКБ заключается в том, что один из членов ОДКБ - Армения находится в конфликте с Азербайджаном. Коллектив təlküstəlik müqaviləsi təşkilatının ən əsas problemi təşkilat üzvlərindən birinin Azərbaycanla münaqişədə olmasıdır. Təşkilatın digər üzvləri isə Azərbaycanla münaqişə şəraitində yox, dost olmaq istəyirlər. Ona görə Ermənistan təşkilat üzvlərinin Azərbaycanla münaqişədə ona kömək göstərməsini istəyir. Təşkilat üzvləri isə Ermənistanı kömək etməyə hazırdı, amma Azərbaycanla münaqişə çərçivəsində yox. Paşinyan Azərbaycanın bəzi hərbi əməliyyatlarını Ermənistanın ərazisinə girməyə kimi qiymətləndirmək istəyir. Təşkilat üzvləri isə hesab edir ki, bu Ermənistan ərazisinə daxil olmaq yox, sadəcə mikrokonfliktdir. Səbəbi isə sərhədlərin delimitasiya və demarkasiya edilməməsindədir. Territoriya Ermeniyada baş tutur ki, bunlar kiçik konfliktlər, mikrokonfliktdir və səbəbi isə to ki, nə təyin edilmədi sərhədin demarkasiyası, delimitasiyası. İctimai xəbər xidməti agentliyinin mətbuat mərkəzində təşkil olunan kollektiv təhlükəsizlik müqaviləsinin böhranı nəyə gətirib çıxaracaq? adlı mətbuat konfransında isə Rusiyalı politoloqlar Ermənistanı təşkilatın fəaliyyətində böhranın səbəbi kimi qiymətləndirdilər. Ну, мы безусловно, как я уже подчёркивал, sə tərəfi Ermənistanın bu halda provokasiya ilə qarşılaşıb. Biz sözsüz olaraq hazırda Ermənistan tərəfindən təxribata uğrayırıq. Əgər biz normal etik nöqteyi nəzərdən belə danışsaq, bu cür hərəkətlər bütün çərçivələrdən çıxmış hesab olunur. Təkcə forum sahibi kimi yox, həm də təşkilatın fəaliyyətində olan sədri kimi Paşinyanın siyasi cavabdehliyi olmalıdır. Bu şəkildə çıxışlar qəbul edilməzdir. А неподобные демарши. Кедәрчи, ноябрın 22-sində Təkcülatın İravanda keçirilən sammiti zamanı həm Rusiyaya, həm də kollektiv təhlükəsizlik müqaviləsinə qarşı mitinqlər keçirilib. İqbal Rustamov, Real televiziyasının Rusiya bürosu, Moskva.